Taxta materialların istehsalı sahəsində əldə etdiyi yüksək nəticələrə görə bu nominasiya üzrə Azeri Business Award Milli Mükafatı Termavud brendinə təqdim olunur. 16 illik uğurlu iş təcrübəsi olan Comifores şirkətlər qrupu yüksək keyfiyyətli taxta materialların istehsalı üzrə Azərbaycan və Qafqazda ən böyük istehsal gücünə malikdir. Comifores istehsal prosesində yalnız istilik və buxardan istifadə olunan kimyəvi qatqısız termavud təbii taxta növündən saunalar, ağacın dərmanlanaraq həşərat və qurtlara qarşı müdafiəsinin artırıldığı uzun ömürlü empreyne taxta növü, zərbələr və kimyəvi maddələrə qarşı davamlı, istənilən rəng və ölçüdə istehsal edilən boyalı parketlər, tikililərə daha səliqəli və gözəl görünüş verən HKO qəlib sistemləri təklif edir. Comforest'in bütün məhsulları keyfiyyət şahadətnaməsi ilə öz təsdiqini tapıb. İstehsalçı şirkət olaraq məhsullarını istənilən həcmdə və ən sərfəli qiymətlərə təqdim edir. Mükafatı qəbul etmək üçün səhniyə şirkətin direktoru cənab Əbülfət Mehdiyev dəvət olunur. Axşamınız xeyir. Mükafata görə çox təşəkkür edirəm. Çox sağ olun.